Salam, bir daha xoş gördük sizə, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindəyik. Bugünkü proqramımızda biz keçən ay soydaş çərçivəsində start götürən Fəlsəfə Işığında adlı rubrikamızı davam etdirəcəyik və proqramımızda sizin ötən verilişdən yaxşı tanıdığınız hörmətli alimimiz, fəlsəfə elmləri doktoru Əbləsən Abbasov iştirak edir. Əbləsən, mənim xoş gəldiniz. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Biz ötən verilişimizdə... Xeyr olsun. Sağ olun, var olun. Ötən verilişimizdə biz qlobal dünya böhranından danışdıq, amma verilişimizin sonunda təbii ki, vaxt azlığı ilə üzləşdik, amma verilişimizin sonunda biz millətləşmə ilə bağlı yaşadığımız problemlərdən, yəni həmin müstəviyə daxil olduq. Mənə də gəlir ki, bugünkü verilişimizi və bu gün üçündə aktual səslənən millətləşmənin harasındayıq mövzusu ilə davam etdirək, əgər siz razısınızsa. Buyurun. Millətləşmə anlayışını müxtəlif cür yozurlar. Yəni, bugün cəmiyyətimizdə millətləşməyə münasibət də bir mənalı deyil. Ümumiyyətlə, millətləşmə tarixi olaraq hansı dönəmdən başlayır, ya məkan olaraq haradan başlayır? Ümumiyyətlə, millətləşmə anlayışının vətəni haradır? Harada formalaşır və bugün biz millətləşmənin harasındayıq, bir Azərbaycan türkləri olaraq, Azərbaycan coğrafiyasında yaşayan insanlar olaraq və ümumiyyətlə türk dünyası olaraq millətləşmənin harasındayıq. Bax, mən istəyərdim ki, ardıcıllıqla məkan, tarix, zaman anlayışları və bugünkü durumu sizin dilinizdən işləyək. Çox aktual, həm bu gün üçün, həm gələcək üçün belə vaxtaşırı ardıcıl olaraq müzakirə ediləsi və o əsasda müəyyən işlər görüləsi bir problemdir. Qaldı o tarixə gələndə bu millətləşmə aydındır ki, ilk növbədə millət məfhumu ilə bağlıdır. O millət məfhumunun özünün ictimai fikirdə qərarlaşması, ortaya çıxması, qərarlaşması, ona diqqəti yönəlməsi və o əsasda müəyyən elə deyək, işlərin aparılması bu qərblə bağlıdır. Daha çox, yəni, burja cəmiyyətinin formalaşması ilə bağlıdır. Yəni, burja cəmiyyətinin o təşəkkülü ilə bu meydana gəlmiş bir məfhumdur. Və xatırlayırsa, biz hələ keçən dəfə də belə bir fikir söylədik ki, yəni, o vaxtlar liberalizmin əsas öndərləri olan burja sinifi, burjua, millətləşməyə, belə deyək, öncülük edirdilər. Bu təsadüfü deyildi. Yəni, həqiqətən də o yeni quruluşun qərarlaşması bu paralel olaraq millətləşmə ilə bağlıdır. Hətta o dövrün bir sıra görkəmli mütəfəkkirləri açıq-aşıqar belə fikir irəli sürürdülər ki, hətta hüquqi dövlətin özünün qərarlaşması, o mahiyyətinə cavab verən vətəndaş cəmiyyətinin qərarlaşması bu bilavasitə milli səciyyədən keçir. Millətləşmə, millət məfhumu ilə bağlıdır. Və o gündən bu günə, bax bu, belə deyək, həmi məfhum səviyyəsində, həmi konsepsiya səviyyəsində, həmişdim o praktika səviyyəsində, bax bu məsələlər, demək, baxılıb gedibdir, işlər görülübdir. Və aydındır ki, bu, belə deyək də, digər regionlara da bu ümumi inkişafın ki, əsas ki, orientiri ora olubsa, demək, bu məsələlər də diqqətə gətirilib, gündəliyə gətirilib, o cümlədən Azərbaycan. İndi biz fikir versək, məsəl üçün, o ADR-in rəhbərlərinin də öndərlərin, onların da yaradıcılığında, həm nəzəri, həm praktiki fəaliyyətində bu məsələ çox ciddi ortaya gəlir. Mən o məsələ haqqında xüsusi olaraq soruşursam, yəni özəl olaraq dayanacaq o məsələnin üstündə. Yəni, millətləşmə məfhumu qərb burjuasiya tərəfindən, qərb burjuasiyasının öndərliyi ilə, yəni belə deyək də, yuxarıların istəyi ilə formalaşıb və mənə elə gəlir ki, Avropada millətləşməni ilkin olaraq və erkən olaraq keçən millətlər içərisində fransızları, isveçliləri qeyd edirlər, almanları qeyd edirlər. Və ümumiyyətlə,
millətləşmə dedikdə mən istəyərdim buna da bir aydınlıq gətirəm bizim izləyicilərimiz üçün. Bax, bizim cəmiyyətdə bir millətçi kəsim var, bir milliyyətçi kəsim var, bir millətin sevənlər var. Bax, bu millətləşmə özü nədir və milləti sevmək anlayışını biz necə anlaya bilərik? Bax, buna istəyərdim ki, bir filosof nəzərinə işidək. O millətləşməni adekvat anlamı üçün ilk növbədə o millət məfhumunun özünə nəzər diqqət yetirmək lazımdır. Elə qısaca bir tərif versək, millət ilk növbədə siyasi, hüquqi, tarixi birlik formasıdır. Yəni, bunu mən ona əsaslanan əsas mütəxəssislərin o sahədə işlər görmüş, kitablar yazmış, əsas tanınmış mütəxəssisləri fikirdir. Düzdür, o başqa da belə deyək təriflər var. Ancaq əsas bax bunun üzərində qalır. Yəni, millət ilk növbədə siyasi, hüquqi, tarixi birlik forması. Yəni, millətdən söhbət gedirsə, o digər sadalanan, məsəl üçün, mədəni, iqtisadi münasibətlər, vahid məkan, bunlarla bərabər və bunların önündə duran həmən o siyasi hüququ, yəni millətdən söhbət gedirsə, nəzərdə tutulur ki, etnik, belə deyək, rəngərəngliyindən asılı olmayaraq, o umumi topluma daxil olaraq bir siyasi, vahid siyasi məkanları var, siyasi hüquqi məkanları var. Və aydındır ki, buradan doğan, belə deyək, digər inkişaf etmiş ölkələrdə qərarlaşmış, məsəl üçün, siyasi hüquqi institutlar, normalar, prinsiplər yetkidə öz yerini tutmalıdır. İndi bu baxımdan da biz yanaşanda, məsəl üçün, biz görürük ki, həqiqətən də hətta bu tərifin özünə adekvat olan bizdə reallıqda, real ictimai gerçəklikdə hələ çox şeylər çatışmır. Yəni, həqiqətən, deyə bilərik, məsəl üçün, siyasi institutlarımız var. Ancaq biz baxırıq ki, bu siyasi institutlar, məsəl üçün, bir çox tələblərə hələ cavab vermir. Məsəl üçün, deyək, söz azadlığı ilə bağlı, seçkilərlə bağlı, ondan sonra xalqın idarə etmədə iştirakı ilə bağlı və s. Yəni, umumi belə götürəndə institutlar var, hansısa formada və s. fəaliyyət göstərilir. Ancaq qani etməyən tərəflər də çoxdur. Eyni zamanda hüquqi məkanda, məsəl üçün, görək. Fikir verirsiniz, məsəl üçün, indi son 10 illikləri də götürsək, həqiqətən də etiraf eləməliyik ki, məsəl üçün, bu yeni qanunvericilik, yeni hüquq əsasında cəmiyyətin tənzimlənməsi, idarə olunması, o cümlədən də cəmiyyətin bütün dil əsas fəaliyyət sahələrinin, demək, fəaliyyətini təmin edən hüququ bazala işlənilir və vaxtdaşı da kamilləşir, dəyişiklər gətirir. Ancaq burada da biz görürük ki, həqiqətən yenə çatışmamazlıqlar var. Və yəni, burada, bilirsinizmi, söhbət ondan getmir ki, olanın hər şeyin belə qara rəngdə vermək. Bu özü çox yanlış bir yanaşmadır. Ancaq haradasa, belə deyək ki, o geçişətdə görülən işlər axarında, məsəl üçün, ortaya çıxan problemləri həll etmək, o çox vacibdir. Məsəl üçün, orada bir mühüm problem nədən ibarətdir mən, məsəl üçün, indi öz qənaətimi deyək. Məsəl üçün, millətləşmə, bu bilavasitə suverenlik məsələsi ilə bağlıdır, suverenlikləşmə məsələsi ilə bağlıdır. İndi baxın, görək, fikir verin, mənlə razı olarsınız. Hətta bu məfhumun özünü bizdə heç siyasi partiyaların özü, siyasi liderlərin özü, deyə siyasətlə məşğul olan belə politol, siyasətşünaslar özü, demək olar ki, gündəliyi gətirmirlər. Burada vacib nədir, bilirsiniz? Suverenlik və müstəqillik anlayışlarına bir aydınlıq gətirir. Hə, bilirsiniz nədir, bu, mən istəyirəm ki, dinləyicilərdə də burada bir qənaət olsun. Doğrudur. Məsəl üçün, ən yaxşı halda, məsəl üçün, deyək, suverenliyin üç aspektini qeyd edirlər. Dövlət suverenliyi, xalq suverenliyi, millət suverenliyi. Ancaq, məsəl üçün, mən öz kitabımda da verirəm, yazılarımda da belə verirəm. Mən iki digər mühüm tərkib hissələri də həmişə önə gətirirəm. Çünki bunlar millətləşmək üçün çox vacibdir. Şəxsiyyətin suverenliyi və eyni zamanda bütövlükdə
o toplumun zəka suverenliyi. Fikir verirsiniz, bizdə indi bax bu saat bir növ həqiqətən də itiraf edir ki, böhran var. Bu böhran təkcə iqtisadi böhran deyil, təkcə siyasətdə olan böhran deyil, sosial həyatda olan. Bunların kökündə bəlkə də müstəsna rolu oynayan böhran səbəb zəka suverenliyi olmamasıdır. Fikir verin, biz vurnuxmadayıq. Bir çox məsələlərə bir ümumi millət olaraq, toplum olaraq bizim münasibət aydın deyil. Və hansısa konkret problemlərlə də üzləşəndə hərə bir tərəfə çəkir. Əbləsən mədəm, hər deməli, sözün içərisində müəyyən suallar doğur. Ona görə bu suallar doğduqca mən sizə ünvanlayacağım, lütfən. Millət suverenliyi və xalq suverenliyi, bunların fərqi nədir? Bu xalq suverenliyindən məsəl üçün söhbət gedirsə, ilk növbədə nəzərdə tutulur ki, xalq öz cəmiyyətinin idarə olunmasında yaxından iştirak edir. Doğru. Və onun mexanizmləri, prosedurları var. İndi biz, məsəl üçün, gerçəklikdə bu müstəvidən baxanda biz görürük ki, burada xeyli problemlər var. Yəni, o millətin suverenliyinə gedəndir. İlk növbədə o milli maraqlar məsələsi ortaya çıxır. Milli maraqlar, biz görürük burada da problemlər var. Yəni, milli maraqlı bəzən hatta elə vəziyyət olur ki, belə deyək də, ayrı-ayrı qruplar, xüsusən də indi götürsək, oligarxik qruplar, bəzən öz qrup, korporativ maraqlarını milli maraqlardan üstün tuturlar. Və bu son nəticədə o millətləşmə dediyimiz prosesə də zərbə vurur. Milli maraqların özünün də həyata keçməsini əngəlləyir. Milli maraqların həyata keçməməsi o deməkdir ki, biz geopolitik müstəvidə beynəlxalq münasibətlər sistemində geri düşürük. Yəni, xalq suverenliyi daha çox idarə etmə ilə bağlı olursa, dövlətin idarə etmə, milli suverenlikdə həm də milli mənəvi dəyərlər faktoru var. Bu, ondan əlavə daha biraz yüksək səviyyədir ki, bu idarə etmə və toplumun individual və kollektiv surətdə ciddi məsələlərə müdaxiləsi daha yüksək səviyyədir. O cümlədən də xüsusən də beynəlxalq münasibətlər sistemində həyata keçirilir. Aydın. Bayaqları o sualı ünvanladım sizə. Mən yaxşı xatırlayıram ki, 90-cı illərin əvvəllərində yeni hüquqi və siyasi terminologiyalar, terminlər ortaya çıxanda suverenlik və müstəqillik anlayışları paralel istifadə olunurdu. Bayaq siz qeyd edədiniz ki, millətləşmədə ilk öncə suverenlik anlayışı nəzərə alınmalıdır və qeyd etdiyiniz kimi o üç komponent ki, əsasən suverenliklə bağlı qeyd olunur və siz də iki komponenti əlavə edədiniz ona. Ümumiyyətlə, demək olarmı ki, millətləşmədə millət ilk öncə müstəqil olmasını hiss etməlidir? Yəni, bu suverenlik anlayışına bu prizmadan yola ona belə bir tərif verə bilərikmi? Yəni, müstəqillik və suverenlik anlayışlarına paralel baxanda. Əvvəl onu deyim ki, hətta lap belə qərarlaşmış, inkişaf etmiş ölkənin özünü götürsə bugün, yəni indiki bəşəri vəziyyəti nəzər alanda, orada o müstəqillik məsələsi nisbi xarakter daşıyır. Hətta bu nisbilik Amerika Birləşmiş Ştatları səviyyəsində də var. Çünki bunun da öz səbəbləri var. İndi açıqlasa, biraz çox vaxt aparar. Ən azı, məsəl üçün, ona görə ki, elə Amerika Birləşmiş Ştatlarının ictimai varlığını, belə deyək, sektorlar və iqtisadiyyətini, sosial həyatını və s. bu daha çox müəyyənləşir transmilli korporasiyalar, transmilli banklar səviyyəsində və onların açıq, gizli, bəzən də hətta məşum belə o şəbəkələri vasitəsilə. Bunlar daha çox o elə Amerika Birləşmiş Ştatlarının özünün siyasətinə təsir edir. Yəni, onların da, bilirsiniz, bağlantıları bütün dünyadadır. Yəni, reallıqda baxanda o müstəqillik anlayışını mütləqləşdirmək özü yanlış yoldur.
Yəni həmişə yanlışlıqlar səhvlərə və belə deyək itkilərə gətirir. Gərək necə var? Biz onu etiraf edək, elə də başa düşək. Əlbəttə ki, ancaq bu demək deyil ki, öz heç nədən müstəqillikdən belə biz azad olmalıyıq. Doğru. Onu əlimizdən verməliyik. Suverenlik də onun kimi. İndi suverenliyin dövlətlər münasibəti, məsəl üçün dövlət suverenliyi baxımından bu öz rəsmi təsbitini o festival sülh müqaviləsindən götürüb ki, yəni, məsəl üçün, həqiqətən də hansısa dövlət digərinin, belə deyək, o daxili işinə qarışa bilməz. Baxmayaraq ki, sonra tarix boyu, lap bizim yeni dövrdə də bu suverenlik pozulubdur. Yəni, elə bugün virana qalan, məsəl üçün, deyək, elə İran səviyyəsində, Liviya səviyyəsində bu məsələ biz görmüşük. Yəni, bu müdaxilələr olubdur. Hətta belə deyək, dünyada bu ümumbəşəri, bu tənzimləyici bir orqan olan BMT-nin heç bəzən qərarı da olmadan bu müdaxilələr olubdur. Bunlar da var. Ancaq əlbəttə ki, o bu hər bir məfhum özünün aktuallığını saxlayır, ancaq tarixin gedişində hansısa problemlər, düyünlər ortaya çıxırsa, o demək deyil ki, mütləq imtina olmalıdır. O deməkdir ki, problemi həll eləmək lazımdır. Bəli. Aydın. Əbrəsəm müəllim, millətləşmənin belə deyək, vətəni Avropanı hesab etmək olarmı? Yəni millətləşmə olaraq, düşüncə olaraq Avropada formalaşdı. Əsas mütəxəssislərin qənaəti belədir. Bəli. Yəni bu təkcə mənim qənaətim yox. O millətləşmənin əsas belə deyək, bulağı kimi, ocağı kimi Avropa götürür. Bugün Avropa, özəlliklə Avropanın aparıcı ölkələri artıq post-sənaye dönəminə daxil olublar. Yəni, Avropadakı inkişafı getmişik də, görmüşük də və artıq izləyirik də. Belə bir iddia irəli sürmək olarmı ki, Avropa cəmiyyəti millətləşməni keçməsəydi, sənaye dönəmindən uğurlu çıxa bilməzdi. Bunu deyə bilərik mi? O, mən biraz əvvəl qeyd elədim. Bu faktiki paralel gedir. Məsəl üçün, o yeni iqtisadi, texniki, texnoloji ukladın qərarlaşması ilə o millətləşmə demək olar ki, əl-ələ gedirdilər. Və o burjaziya da burada maraqlı olubdur. Və ciddi burada bacardığı belə dəstəyi, köməyi ortaya qoyubdur. Yəni, bu bir-birinə bağlı proses olubdur. Və buradan elə məntiqi nəticəsi budur ki, həqiqətən də demək, o industrial, post-industrial cəmiyyət, sonra informasiya cəmiyyətlərinin qərarlaşması eyni vaxtda millətləşmənin bir ifadəsidir. Aydındır. Yenə qayıdırıq özümüzə. Yəni 19-cu əsrin ikinci yarısında milli düşüncə Azərbaycan indiki coğrafiyasında ya bizim tarixi Azərbaycan coğrafiyasında artıq özünə yer etməyə başladı. Yəni, Axundovun əsərlərində milli düşüncə, yəni milli dil dramaturgiya səviyyəsinə gətirildi. Ondan sonra Həsən bəy Zərdabinin əkincisi və nəhayət milli musiqimizin formalaşması və milli cümhuriyyətimiz, yəni Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması. Çox maraqlıdır ki, cümhuriyyətin qurucuları da və bu prosesdə milli düşüncəyə xidmət edən hər kəsin özündə də həmin o qərbdə formalaşan millətləşmənin müəyyən təsirlərini hiss etməkdəyik. Yəni, bəziləri orada təhsil görmüşdülər, bəziləri orada müəyyən iqtibaslar və əxslər etmişdilər və Azərbaycan Xalq Cümhuriyyəti dönəmində biz millətləşmənin, belə deyək, 20-ci əsr üçün bir apogeyinə çatdıq. Yəni, bir dövlət yaratdıq, milli dövlət yaratdıq və 1920-ci ilin aprelinə qədər, aprelin 28-inə qədər Azərbaycan coğrafiyasında müəyyən qədər millətləşmənin şahidi oluruq. Mən bunu hər zaman deyirəm, yəni yəqin ki, siz də təsdiq eləyərsiniz bir alim kimi ki, biz 1920-ci ildən sonra millətləşmədə bir tormozlanma yaşadıq, dayandı. Bizdə o 20-ci əsrdə milli dövlət quruculuğunu yaradan aspektləri istəyirəm sizdən eşidən. Bax, bugün biz o dönəmə baxanda, 100 il sonra həmin dönəmə baxanda nələr yaranmışdı ki, biz milli dövləti gördük, şahid olduq. 20 şahid olsa biz şərqdə ilk cümhuriyyətin şahid olduq.
Şərqdə ilk qadın haqlarını təmin edən bir, yəni sivil bir dövlət quruluşunun şahidi olduq. Hüquqi bir quruluşun şahidi olduq. Bax, həmin dönəmdə bunu yetirən səbəblər. Bax, millətləşmənin yenə qayıtmaq istəyirəm. 20-ci əsrin əvvəllərində o yaranan millətləşmə dönəmini istəyirəm sizdən eşidəm. Çox aktual, çox da həqiqətən də dəfələrlə müzakirə olunması problemdir. Burada bilirsiniz, o sizin sualın qoyuluşunda da görürsünüz, mən hiss elədim. Biraz belə o dəbdə olan, belə deyək, üzr istəyirəm, yəni biraz kəskin bəlkə çıxar. Yəni müşahidə etdiyim o, belə deyək, bir ətalət var, yəni yanaşmada. Məsəl üçün, mən şəxsən qətiyyən o fikirdən razı deyiləm ki, 20-ci ildən sonra yeni bu müstəqilliyə qədər Azərbaycanda millətləşmə getməyib. Əksinə, o dövrdə çox gözəl millətləşmə gedirdi. Onu sadəcə biz aça bilmirik. Onun xüsusiyyətlərini, təfərrüatlarını aça bilmirik. Təbii ki, verilişimizdə açma maraq olardı. O siz dediyiniz ki, o cümhuriyyət baniləri, onlar bu millətləşməni həqiqətən də önə gətiriblər, qabardıblar, ortaya qoyublar və tez, qısa müddətdə də orada anlayıblar ki, burada həqiqi o millətləşmənin əyaq tutub getməsi üçün bir çox məsələlər var. O, Əli bəy Hüseynzadənin o bir təxminən 110 il bundan qabaq məqələsi də çıxıbdır. Biz kimik, millət nədir? Yəni, görüblər ki, bir məfhumla işləmək üçün, bunu ətə qana doldurmaq üçün bunu biləsə, inanın ki, o qaldırılan problemlər Sovet dövrdə keçdi, bugün də hələ öyrənilmir. Mən biraz açıqlayayım da, məsəl üçün, bu dinləyənlərə də açıq, aydın olsun. Biz deyirik, Azərbaycan milli, belə deyə, psixologiyası, Azərbaycan milli kimliyi, mentalitet. Həqiqətən millətdən söhbət, bir kimlikdən danışmalıyıq. İndi sual verək, görək, bu günə qədər biz özümüzü bilirik. Biliriksə, biz bilməliyik ki, məsəl üçün, Azərbaycan milli psixologiyasında bunun strukturu nədir? Aparıcı, dominant elementləri nədən ibarətdir? Yaxud tutalım, Azərbaycanlı psixologiyasında irrasional elementlərin təsiri çoxdur, yoxsa rasional elementlərin? Yaxud tutalım, Azərbaycan psixologiyası kontekstində ayrıca bir fərd, yaxud kollektiv, ictimai borcunu necə anlayır? Yaxud hüququ, məfhumlara, hüququ, normalara münasibəti necədir? Yəni, minlərlə mən belə sual gətirə bilərəm, qoya bilərəm ki, biz görürük ki, bu suallar hamısı açıq qalır, bundan ciddi məşğul olmayıblar. Burada səbəb necə olur? Bizim öz səhvimiz də var, ümumi o sovetlər dövründə olan səhvlər də var. Ancaq o səhv belə səhv olubdur. SSR hakimiyyəti dövründə SSR-yə daxil olan xalqların psixologiyası, mentaliteti, kimliyi dəqiqliklə öyrənilir. Mən bunu dəqiq deyirəm. Mən hətta o öyrənən bir çox o görkəmli psixologların şəxsi tanışdığım da var idi. Ancaq onların tədqiqatları qapalı idi. O əldə olan nəticələr yalnız siyasi büro üzvlərinə, onların da hamısına yox, çox dar onlara təqdim olur. Bir də ki, belə deyək, Dövlət Təhlükəsizlik Komitəsinin başında duran adamlar, bəzən heç Respublika səviyyəsində də o məlumatlar hamısı verilmirdi. Məsəl üçün, tutalım, ayrı-ayrı, demək, yüksək səlahiyyət siyasi büro üzvü, o da aparıcı, böyük sözə malik, səlahiyyətə malik, o bilirdi ki, məsəl üçün, tutalım, Azərbaycanda bütövlükdə bu necə sərgilənir? Yaxud Azərbaycanın bir bölgəsində tutalım Lənkərəndə. Bu nədən ibarətdir? Yaxud Qusarda necə nədən ibarətdir? Hətta idarə etmədə bunu nəzərə alınırdı. Bizdə bir çox problemlər, həm də bilirsiniz, o ilkin ki, bizdəki o hakimiyyət dəyişikliyi, cəbhə müsavat hakimiyyəti dövrü oldu. Orada bir çox problemlər bilirsiniz, nədən gəlirdi? O idarə edənlər, idarə etdikləri obyekti bilmirdilər. Onlar bilmirdilər ki, Qusarda necə rəftar eləmək lazımdır, Cənubda necə rəftar eləmək lazımdır, Gəncəbasarda. Çünki mentalitetini öyrənməmişdilər. O bilgi də qapalı idi.
Yalnız o axır vaxtlara yaxın, belə sovetlərin yaxın, bəzi ayrı-ayrı elementlər var idi. Bu, mən üçün o vaxtlar da problem idi, sovet dönəmində açığı. Ona görə də mən bu hətta SSR-i dağılmamış. O Qarbaçovun yenidən qurma strategiyası gedəndə mən dalbadal bir neçə məqələ ilə çıxış elədim. Aydın. Yəni, milli kimliyə qayıtmaq, onu öyrənmək, bilmək. Biz bugün də struktur, funksional, element tərkibi və s. baxımdan bugün də yaxşı bilmirik. Aydındır ki, biz bunu millətləşməyə həqiqətən sadiq isə, millətimizi, dövlətimizi seviriksə, biz heç kimdən gözləmədən bunu aparmalıyıq və ilk növbədə də nəzəri səviyyədə. O, əvvəlki dedim, o zəkə suverenliyi, zəkə suverenliyi həm də bununla bağlı. Biz neçə ki, özümüzü bilməmişik, özümüzü bilməmişik isə biz kənarla digər, belə deyək, xalqlar topu münasibətlərində orada da səhvlər buraxacaq və bizim o zəkə dolğunluğumuz, zəkə suverenliyimiz, yetərliyimiz kifayət olmayacaq. Bax, mən millət, ona görə millətləşmədə bu məsələlərini çox qabardırım. Əbdülhəsən müəllim, verilişimizin sonuna gəlib çatdıq. Yəqin ki, elə gələn verilişimizi bu mövzu ilə davam etdirəcəyik. Amma sual belə qoyuldu. 1920-ci ilin 28 aprelində biz millətləşmədə dayandıq. Yəni, bu milli dövlət milli dövlətimiz olmadı, yəni faktiki olaraq. Bir ideologiyanın əsrində olan dövlət oldu. Həmin dövlətin də ideoloji əsasları həm ədəbiyyatımızda, həm elmimizdə, həm musiqimizdə, həm həyatımızda, həm də iqtisadiyyatımızda öz təsirini göstərdi. Yəni, mənim deməkdə məqsədim əslində bu idi. Amma siz maraqlı məsələlərə toxundunuz. Yəni, elmi araşdırmalar olub, yəni sovet dönəmində də hətta ideologiyanın təsiri altında da olsa, yəni millətlərin öyrənilməsi ilə bağlı elmi araşdırmalar olub. Yəni, bunu eşitdik. Bugünkü verilişimizi burada bitiririk. Burada bir imkan olsa, yəni bu çox vacibdir, bu insanlarda təhrif getməsin. Bu, çünki bu gedir. Sovetlər dövründə, fikir verin, bizim elə elmimiz, bizim elə görkəmli bəstəkarlarımız, alimlərimiz, incəsənət xadimlərimiz. Doğru, doğru. Bunların meydana çıxması özü sübut eləyir ki, bizdə millətləşmə dayanmayıb, gedibdir. Sadəcə bəzi məqamlar... Sizin telefonunuz. Üzr istəyirəm. Onu söndürün zəni. Mən elə bildim, söndürmüşəm, yadımdan çıxıb. Onda siz oradan danışın ki, sonda. Sonda danışdığınız yerin əvvəlindən. Biz bu çox vacibdir. Biz o illəri, bütün nöqsanları ilə, problemləri ilə bağlı özümüz üçün dəyərləndirə bilməsək, təkcə qiymətləndirmək yox, dəyərləndirə bilməsə, biz yenə də başlayacaq səhvlər buraxmağa. Yəni, bizim o millətləşmədə çox böyük payımız da olub, çox şeydə əldə etmişik. Hətta mən sizə bir mənbə göstərə bilərəm, məsəl üçün o qlobal rus dilində çıxıb, çox böyük belə qalın kitabdır, Globalistika. Orada açıq-açıqar məqələ var ki, məsəl üçün, Stalinə, onu bağışlamırlar bir sıra müəlliflər ki, Azərbaycanlıya, Türkmənə, nə bilim, Qazağa bu ayrıca belə o statuslar verir. Hətta fikir verirsə, Jirinovski saatda bir verir. O nədir, deyir, milli əsasda yaradılıbdır, bölünübdür və s. Açığı deyim ki, Stalin onlardan fərqli olaraq, o bilirdi o prosesi. Azərbaycançılığı da o ona görə təkidindən eləyirdi. Yəni, indi kim başa düşmür, onun öz problemidir. Təsəvvür edin, Stalinə bunu daha çox nöqsan tuturlar ki, heç onlara vermək lazım idi. Nə millət, nə Azərbaycan, nə Qazax, nə Qırğız. Yəni, bugün də başlayın, mən sizə konkret mənbə deyirəm təzə çıxan və dalbadal bunlar çıxırlar. Bunun özü də göstərir ki, bugün də əndişələnirlər, yəni sırf o belə imperiya pərəst, şavinist pərəst dairələr hətta bugün də onu qəbul eləmirlər. Ancaq biz də onlara qoşulub deyək ki, əks tərəfdən çıxış eləyək ki, heç nə olmayıb. Bu da o birisi tərəfdən səhvdir. Hər halda həmin dönəmi, gələn növbəti verilişimizdə elə sovet dönəmindəki millətləşmə, tutaq ki, Azərbaycanda bizlə bağlı olan millətləşmədən danışacaq.
Təşəkkür edirik sizə, Əbləsən müəllim. Gələn görüşümüzdə təbii ki, bu mövzu ilə bağlı söhbətimizi elə qaldığı yerdən davam etdirəcəyik. Əziz dəyicilər, Soyraşın bugünkü buraxılışında sizə fəlsəfə işığında adlı rubrikamızda Millətləşmənin harasındayıq adlı söhbətimizi təqdim etdik. Hörmətli Əbləsən Abbasovla, fəlsəfə elmlər doktor alimimizlə. Gələn verilişimizdə elə söhbətimizi buradan da davam etdirəcəyik. Sağ olun, sağlıqla qalın.